Salam dəyərli izləyicilərim, bu gün mən qış fəslinin ən dadlı və ən sevilən yeməklərindən olan borşu hazırlayacam. E, borşu mən e, sümüllü quzu əti ilə hazırlayıram. Bir qədər quyruqdan da istifadə etdim. E, ətimizi təmiz-təmiz yudduqdan sonra soyuq suyun içərisində bir qədər saxlayırıq ki, qanlı suyu tamamilə çıxsın və həmin suyu yenidən tullayıb ətimizi bir neçə dəfə də yudduqdan sonra üzərinə çıxacaq qədər soyuq su əlavə edirik və qoyruq qazının üzərinə qaynamağa, qaynamağa düşdükdə üzərinə çıxan köpüyü yığırıq və qazanın qapağını bağlayıb ə, qazın az oxudunda ətimizi yumşalana kimi bişiririk. Ətimiz yumşalana kimi biz borş üçün lazım olan tərəvəzlərimizi doğrayırıq. Ə, bunun üçün mən balaca bir kələm götürmüşəm. Kələmin hardasa 3/2 hissəsini mən borş üçün istifadə etdim, 1/3 hissəsi isə artıq qaldı. Kələmi ortadan iki yerə bölərək hər bir hissəsinin kəsib ə, qoyuruq bir qarağa və nazik şəkildə kələmi doğrayırıq. Soğanlarımız isə balaca ölçüdə olduğu üçün mən 3 üç ədəd soğandan istifadə etdim. Əgər soğan ir ölçüdə olarsa, onda 1 ədəd də soğandan istifadə edə bilərsiniz. Soğanları da xırda-xırda doğrayırıq və tavama əlavə edirik. Bir dəstə təmiz-təmiz yuyduğumuz cəfərnidi xırda-xırda doğrayıram. 2 ədəd iri kartofu da kubik şəklində doğrayıb üzərinə soyuq salırıq ki, ətimiz bişincə kartoflarımız qaralmasınlar. Kök və çuğunduru isə qabıqlarını soyaraq rəndənin iri gözündən keçirdirəm. Köklərimizin mən, demək ki, üst qabıqlarını bıçaq vasitəsilə qaşıdıqdan sonra örəndən iri gözündən keçirdim və bir ədəd də çoğundurdan istifadə etdim. Onu da qeyd etdim ki, mən iri bir çoğundur götürdüm. Əgər çoğundurlar orta ölçüdə və ya balaca olarsa, onda 2 ədəd çoğundur götürün. Çünki borşun çoğunduru nə qədər çox olsa, həm rəngi gözəl olar, həm də yeməyimiz çox dadlı olar. Soğanımızı bir az yağ əlavə edərək üzərinə biraz da duz əlavə etdim. Gördünüz ki, mən qovururam. Qovrulana yaxın. İçərisinə bir qədər yarım çay qaşığı sarı kök də əlavə edirəm və kökümüzü də əlavə edirəm. Soğanla birləşə çox azacaq qovururam. Soğanla kökü 2-3 dəqiqə qovurduqdan sonra içərisinə 2 xoruya qaşığı doluda tomat əlavə edirəm. Tomatla kökü, soğanla da birlikdə çox az 1-2 dəqiqə müddətində qazın çox az qulunda qovurduqdan sonra artıq altdan söndürürəm. Və ətimiz də yumuşalıb bişib baxmayaraq ki bişərkən kəfinə almışdım. Ə, suyunun bulyonun daha da dürü olması üçün mən yenidən ətimlə ətlərimizi yığdıqdan sonra qazanın içərisindən suyumu süzgəc vasitəsilə yenidən süzürəm. Süzdükdən sonra yenidən həmin ətimizi bulyonu ilə birlikdə yeməyi bişirəcəyimiz qazanın içərinə əlavə edirəm. Üzərinə doğradığım kələmləri əlavə edirəm içərisinə 4-5 dənə dəfnə yarpağı əlavə edirəm. Və rəndədən keçirdiyim çuğunduru da içərisinə əlavə edib qoyuram yeməyimizi bişməyə. Və bunları qarışdırıram qazın üzərində. Qapağını qoyuram və gözləyirəm ki, qaynamağa düşsün qaynamağa düşdükdən sonra qovurduğum soğançalı, köklü, tomatlı qarışımı da içərisinə əlavə etdim. Hamsını yaxşı-yaxşı qarışdırıram. Zövqə görə içərisinə duz və bir qədər də qırmızı istiot əlavə edirəm. Qarışdırıram və yeməyin qapağını qoyuram. Qazın çox az odumda kələmlər, köklər yumşalana kimi yeməyimizi bişirirəm. Gördüyünüz kimi yeməyimizin çox gözəl rəngi var. Ona görə də mütləq həmişə çalışın ki, çoğunduru biraz artıq əlavə edin ki, yeməyimizin rəngi bucür gözəl alınsın. Və artıq kələm kök yumşaldığına görə mən kartofları da içərisinə əlavə edirəm. Qarışdırıb yenidən qapağı qoyuram. Kartoflar yumşalana kimi yeməyimizi bişirirəm. Artıq ə, kartoflarımız da yumşaldığına görə demək ki, yeməyimiz hazırdır. Ən sonda isə doğradığım cəfərini də yeməyimizin içərisinə əlavə edib qarışdırıram və qazın altını söndürürəm. Borşu təbii ki sümülli dana ilə də hazırlaya bilərsiniz. Bu da təbii ki zövqdən asılıdır, amma quzəlti ilə daha da ləzzətli, daha da dadlı olur. Süfrəyə verərkən də üzərinə yaxma ya da mayonez əlavə edərək muş edə bilərsiniz. Bu qədər videomuzu izlədiyiniz üçün hər birinizə öz təşəkkürümü bildirirəm. Göz haqqımızı halal edin. Əgər videomuzu bəyəndinizsə, baxdıqdan sonra like edib şərhlər bölümündə fikirlərinizi yazaraq mənə də bölüşməyi unutmayın. Sağ olun, sağlığıla qalın. İnşallah yeni videolarda görüşəndəyik. Allah həmanət olsun.